Bir zamanlar bəylə getdi adımız. Hər xitabda abəy dedik hamımız. Dəyişmədi, köhnə qaldı halımız. Axı belə məsəl də var babadan. Bəy deməklə bəy alınmaz gədədan. Bəylik ki var, zatdan, gendən gələndi. İllər boyu xırda-xırda ələndi. Bətindəykən bəyliyinə bələndi. Belə gəlib, belə qalıb atadan. Bəy deməklə, bəy alınmaz gədədan. Bəylik vergi, hədiyyət Allahdan. Qismət olar doğulanda anadan. Məqam yerin bəlli yazıb yaradan. Necə varsan, elə osan mayadan. Bəy deməklə, bəy alınmaz gədədan. Bəy arama əbəs yerə zatında. Çıxacaqdır əgər varsa qanında. Əməl salih, savab əcir dadında, ancaq belə adam çıxar adamdan, bəy deməklə bəy alınmaz gədədan. Əzəl gündən insan ada hərisdi, o vaxtdan da pislə yaxşı kəsişdi, ziyarətə at üçün getmək əbəsdi, yenə əməl seçər ağı qaradan, bəy deməklə bəy alınmaz gədədan. Tutaq bir gün sən də düşdün sancıya, gedib həccə döndün həcdən hacıya, nə dəyişdi, medal taxtın yaxaya, hər hacıya hacı demə havadan, bəy deməklə bəy alınmaz gədadan. Öz gözünə qürrələni bucalma, bəy demirlər deməsinlər qıcanma, göydən düşsə bəyə düşər üç alma, nağıl kimi, sehir kimi bacadan, bəy deməklə bəy alınmaz gədadan. Sərdaroğlu, söylə, gəldi dilinə. Bəy libasın gədə geyər əyninə. Bəy məqamı düşə bilər əlinə. Yenə gədə, gədə köçər dünyadan. Bəy deməklə, bəy alınmaz gədədan.